Ermənistan əgər əsirləri qaytarmaq üçün səy göstərən bir ölkədirsə, Laçın dəhlizində əsir düşən 4 əsgərimi qaytarsın. Gecə gündüz Qarabağda arsaqdan danışan Paşinyan Moskvada ayrı tempdə danışdı. Ki bu status məsələsi yoxdur, ləğv olub, harasa uzaq yerlərə gedib. Ümumiyyətlə Putin ancaq özünü oxumağı çox xoş deyil. Məğlub bir hökumət başçısı, hansı ki bütün səlahiyyətlər bir əldə onun əlində cəmləşib, Rusiyaya getməsi və qalib ölkə rəhbəri ilə eyni masa ətrafında danışıqlarda nə qədər uğur qazanacağını Ermənistan bəri başdan bir mənalı olaraq tək Ermənistan deyil, bütün dünya bilirdi ki, təslim olan tərəflə qalib tərəf arasında birincisi, hansısa uğurdan danışmaq mümkün deyil. Burada istəyir Paşinyan olmasa belə, digəri getmiş olsa belə, real şərtlər var, onunla barışmalıdır. Lakin nəzərə alsaq ki, bu məğlubiyyət məhz Paşinyanın hakimiyyəti dövründə baş verib. Baxmayaraq ki, bunun üçün əsaslar daha əvvəlcədən mövcud idi. Paşinyanın rəhbərlik etdiyi ordu sahədə, döyüş meydanında, əməliyyatlar teatrında silahını, texnikasını, əskərini, nəyi varsa atıb, meydandan qaçıb. Moskviya hələ Paşinyan getməmişdən öncə insanları mitingdə biz sizin bura gəlməyinizi deyil, Paşinyana xitabən deyirdilər, biz sizin Moskviya gəlməyinizi deyil, istifa verməyinizi gözləyirik. Belə istəyirdilər ki, yəni istənilən şəxs, istənilən zaman Ermənistan və ya Qarabağ ərazisindən sızaraq Azərbaycan əskərinə hücum edə bilər, bizim əskərimizi və ya mülki şəxsimizi yaralayar və ya şəhid edə bilər və sonra da qaytarıla bilər. Xeyr, bu belə deyil, bunu prezident də artıq tam net olaraq bu sərhədli cızdı. Yəni, 9 noyabrdan sonra Azərbaycan əskərinə atəş açan istənilən şəxs terrorçudur. Bizim qanunların uyğun olaraq da cəzalandırılacaq. Əsirlərin arasında Livandan olan və Qarabağa köçürülən şəxslər də var. Onların əgər Ermənistan Livanla olan yaşayan insanlara qucaq açmaq istəyirdisə, ölkəsindəki yarı mənzil fondunun yarısı boşdur. Niyə ora köçürmürdü Livanlını gətirib Azərbaycan əhalinin yaşadığı və hətta Qarabağa aid olmayan ətraf rayonlara yerləşdirirdi. Bunlar hamısı məqsədli şəkildə Azərbaycan tarixi torpaqlarının, demografiyasının, genetik tərkibinin dəyişdirilməsi məqsədi daşımırdımı? Niyə bunlar barədə Paşinyan bir kəlmədə danışmır? Davamlı olaraq terrorçunu hərbi əsir kimi qələmə verməyə, onların qaytarılması üçün birgə bəyanatın bəndlərini, öncəki bəndlərini, 8-ci bəndini önə sürməyə çalışır. Ermənistan əgər əsirləri qaytarmaq üçün səy göstərən bir ölkədirsə, o zaman mənim 92-ci ildə Laçın dəhlizində əsir düşən 4 əsgərimi qaytarsın. İlk öncə onlardan başlasınlar. Görüşün başlanmasında ilk nəyi gördük? Rusiya dövlət başçısı hər ikisini müxtəlif qapılardan qarşılayaraq dəvət etdi. Dövlət başçısı Paşinyanın əlini sıxmadı. Əslində çox doğru addım idi. Əli Gəncədə 2 yaşlı uşağın qanına batan birisinin əlinin sıxılması çoxumuzu zədələyərdi. Paşinyanın bura konspektlə gəlməsi onu göstərir ki, Paşinyan, bayaq dediyim kimi, həm daxili, həm xarici təzyiqlər fonunda, Azərbaycan da bura daxil, səhv söz işlətməməyə çalışırdı. Gecə gündüz Qarabağda arsaqdan danışan Paşinyan Moskvada ayrı tempdə danışdı. Səs tembri də aşağı idi. Arsaq adı da çəkmədi. Gələcəyin daha gözəl olduğunu, olacağını vəd etdi bu kommunikasiyaların açılması. Adətən çantayla, kitab dəftərlə rəhbər önünə raport üçün gedirlər. Nələr olunub, nələr olunacaq, nələri edəcəm, onları yazım, unutmayın və s. Paşinyanın da elə bir görüntüsü vardı. Zaten görüşə girəndə də biraz bükülmüş vəziyyətdə idi. Hiss edirdin ki, təzyiqlər var. Ki, bu status məsələsi yoxdur, ləğv olub, harasa uzaq yerlərə gedib. Status gedib, tapamır, yox.
Burada da Paşinyanın diyebileceği ayrı bir söz kalmayıp, çünkü deyirəm, daxildən 3-4 rayonun qalması ilə əlaqədar bu təziklərə mən də status məsələsini orada qaldırdım. Mən onunla danışdım. Demək üçün belə bir fikir səsləndirir ki, yəni status məsələsinə aydınlıq gətirilmədi. Sanki status məsələsi gündəndə idi, aydınlıq gətirilməli idi. Amma bu gətirilmədi. Xeyr, belə deyil. Mən düşünmürəm ki, orada Paşinyan status adı çəkəndə ona belə deyək, reaksiya verilməyib. Status nədir? Status yoxdur, olmayacaq da. Bəlli bir bölgə ayrılıb, sülhməramlar var, girib çıxışa nəzarət var və s. Bu müvəqqətidir. Düşünmürəm ki, Azərbaycan lazım olduğundan artıq müddətdə orada sülhməramların qalmasına razılıq verəcək. Rusiya prezidenti, o da üzünü oxuyurdu yeri gəlmişkən. Ümumiyyətlə, Putin ancaq üzünü oxumağı çox xoş deyil. Sülhməramların fəaliyyətindən hamı razıdır kimi bir bəyanat səsləndirdi. Düşünmürəm ki, bu belədir. Azərbaycan tərəfi sülhməramların xüsusilə də tənzimlənməyən humanitar yardımın miqyasından narahatdır. Rusiya əgər insanların həqiqətən də humanitar yardımını düşünürsə, Gəncədə, Bərdədə minlərlə evimiz dağılıb. 1 milyon yarım ora daşıyıbsa, həmin humanitar yükdən 1 milyon yarım tonda Azərbaycancılara daşsın. Onda insanlar Rusiyanın səmimiliyinə inanacaq. Hazırki vəziyyətdə insanlarımız Rusiyanı belə deyə, ortalama olaraq ermənilərin xilaskarı kimi tanıyır. Olmasaydı nələr olurdu, nələr.